üçün, Temur, imtihan necə oldu? Yaxşı. Hardan oxumuşduq, oradan da düşdü. Əla, Temurla bir yerdə azlaşmışdıq. Səndə necə oldu? Düz uşaqlar, mən çox da yaxşı azlaşa bilməmişdim dünən, amma şükür yenə də. Yaxşı oldu. Uşaqlar, bugün nə inirsiniz? Həç arası gedək bu gün. Biz Kamran gözləmirdik. Hə, düz deyirsən, Kamran gəlsin bir yerdə gedək. Doğrudan nə, mən də görməmişəm Kamranı bugün. Narahat qaldım, görürsən necə olub imtihanı. Aa, Kamran geldi. Necə oldu imtihan? Çətin gözləyirdim, amma rahat oldu. Əsas odur ki, yaxşı olub. Sizdə də yaxşı olub da, yəqin ki. Gedək. Getdik. Bu imtihanı da yaxşı qurtardıq, Həqiqə yaxşı verdi imtihanı. Temur imtihanı nətər oldu? O haradadır? İmtihanı verdi o, vağzala getdi. Bilet almağa atasına sənə rahat idi. Hə, sağ salamat. Onun səkərdə vəziyyət heç yaxşı deyil. Sən niyə kefin yoxdur? Olmaz daha ki. Şəhərdəki vəziyyət görmürsən, camada xışıb çöllərə. Bilinmir nə olacaq. Gələndə mən də gördüm, kazarma qabanı dəşə çox adam var idi. Camaat sət kimi yollara cürmüşdü. İşıqların üstündə. Nə olur? Görmürsən atırlar, bax, bax. Elçin. Elçin haradadır? Azərbaycan xalqının qəhrəmanlıq səhifəsi olan 20 yanvar faciəsindən 29 il ötür. 29 il əvvəl Azərbaycan xalqına qarşı törədilmiş cinayət əslində bəşəriyyətə, humanizmə, insanlığa qarşı həyata keçirilmiş dəhşətli terror aktıdır. Bu faciədə 841 nəfər qanunsuz olaraq həbs edilib, 638 nəfər yaralanıb və xəsarət alıb, 147 Azərbaycan vətəndaşı şəhid olub. Nəticədə insan hüquqlarına dair bir çox beynəlxalq sənədlərin, o cümlədən Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin tələbləri kobudcasına pozulub. Xalqımızın qan yaddaşında əbədi yaşayacaq 20 yanvar faciəsini Respublikamız hər il Ümumxalq Hüzün Günü kimi geniş qeyd edir. Allah bütün şəhidlərimizə rəhmət eləsin.